Mən gözümü açandan, bu torpağı özümü biləndən, onu bilirəm bu torpaqları bizim kənd becərir. Dəyirməmiz var idi, orada maldan ötürü yonca onu qarayırdılar. Bir hissəsini də torpağın kənd təsərrüfatı üçün taxıldı. Badimcandı, balqardı, kəndin imkanına da dolanması üçün elə bir şeylər olur. Dolanma yaxşıydı. İndi bu cəmaatın hamısı öz rüzgüsünü, öz ailəsini dolandırmaq üçün bu torpaqdan tuturlar. O kitədələrin bir məsələ var. Deyir, öləndə torpaqdan yapış. Elə bizim kənddə bir elə bir şeydir. Torpaqdan yapışıb ki, ölməsin. Öz ailələrinin dolanmasını, öz uşaqlarının dolanmasını çıxartmaq üçün. Hamı torpağa bağlı. Kəndçidir, torpağı olmalıdır. Biz torpaqla dolanırıq. Kəndçiyik. Torpaq olmayandan sonra deyirəm, kəndçi az qalmalıdır. Bugünkü dəyəri torpaqdır. Kəndçininki nədir? Torpaqdır. Bizim məktəb problemimiz var. Uşağımız 9-cu sinifə kimi burada oxuyur. 9-dan sonra 3-4 kilometri yayaq gedir. 11-12 yoxmağa. Bu bir. İkinci, su problemimiz var. Su problemimiz nədir? İçmək suyumuz da problemdir, qapımızı sulamaq da problemdir. Işıq, məhlə arası ışıq yoxdur, yolumuzdur, yoxdur, bəzi yerdə asfaltımız var, bəzi yerdə yoxdur. Bu nətər olan şeydir? Bunu dövlətdən xahiş edirik, hamısını nəzərə alsın. Biz ən çox su problemindən əziyyət çəkirik. İçmək suyumuz gündə bircə saat gəlir. O da çatsan, dolduracaqsan qablarını, çatmasan, susuz qalansan ki, qalansan. Mən qadın olaraq. Çöldə biz əkin biçimiz badincan bulqardır. Bu da suyumuz problemdir. Hektarına hər suyunda 150 manat alırlar. Kür bu tərəfdə, xıramda o tərəfdə. Hərəsi bir tərəfdə biz ortadayıq. Bu su bizə nə satılmalıdır? Bundan əlavə də başqa yerdən götürəndə arenda. O da 500 manat pul istəyirlər. Onu da biz bacarmıyırıq. Badincan bulqar gəlir, düşür 10 qəpiyə, 5 qəpiyə. Mən 5 qəpi ilə, 10 qəpi ilə satayım, suyun pulunu verim, arendanın pulunu verim. Bu proses, qardaş, 20 gün əvvəl bundan qabaq, gedir də bir ay ərzində biz bu prosesi özümüz öz aramızda söhbət elədik, danışdıq ki, yəni bu qarara gəlməyimiz budur ki, bu bir belə kənd ahalisi torpaqsızdır. Torpaqsızdır, yəni əkin var, əkirik, becəririk, amma içindən bir nəticə çıxarda bilmirik, çətindir. Biz arenda veririk, bu elin obanın torpağıdır, kəndin torpağıdır, biz keşikə bir hektarına 500 lari pul veririk. Elə adam da var, verə bilmir. Başa düşürsən, çoxdur, vəziyyət insanlıqda çox çətindir. Biz də bu qarara gəldik ki, bu torpağı, nalığını köçürək, hamı ilə bir yerdə nalığını köçürək, özümüz özəlləşdirək, bir tüm cəmaata hamıya da biri kimi bölünməlidir torpaqlardır. Hamıya biri kimi. Hamı da biri kimi eli var olsun, cavanının deyim, aqsaqqalının deyim, hamı bir-birimizə dayaq durduq. Bir-birimizə paddişk elədik, bir-birimizin arxamızda da axıra kimi duracaq, hamısı da bir-birimizə söz vermişik. Bizim cəmaat bu eldə zəhmətkeş xalıqdır, cəmaat çox işləyə xalıqdır, yəni onların əməni də itirmək olmaz. Əziyyətimiz çoxdur, biz də istəyirik ki, əziyyətimiz bizim boşa keçməsin. Biz qanunu şəkildə, qanunla da işimizi görmüşük, qanunu şəkildə nalığımızı köçürmüşük. Bu kəndin torpağı da hamıya da biri kim paylanacaq? Kim orada gördü, kim iştirak edib, hamı ilə biri kimi o torpaqlar paylanmalıdır.